Firqa Radiosu. Eine aserbaidschanische Sendung von Radio Flora. Danışır Azərbaycan Demokrat Firqəsi. این صدا صدای فرقه دموکرات آذربایجان است. Hörmətli dinləyicilər, Azərbaycan Demokrat Firqəsinin radiosu uzun illər fasilədən sonra yenidən öz fəaliyyətinə başlayıb, bundan sonra həftədə bir gün, bir saat verilişlə sizin huzurunuzda olacaqdır. Şəhərdən əziz, رادیوی فرقه دموکرات آذربایجان پس از یک وقفه طولانی مجدداً فعالیت‌های خود را آغاز کرده، من بعد در هفته یک بار با یک ساعت برنامه در خدمت شما خواهیم بود. عزیز کارداشlar، فرقه‌مون رهبری altında خالصه yerlerini ve halk düşmanlarının yerlerini kentlerin arasında taksim edip onların eline silah vererek aldığınız toprak ve azadlıktan müdafiye etmelisizdir. İndi sizin boynunuzda büyük vazife durur. O aldığınız toprakları saklamak ve aldığınız azadlıktan müdafiye etmek. İndi bütün İran kentlileri, Azerbaycan kentlilerinin aldığı topraktan ilham alıp ayağa kalkmış, seken yemiştir. Mülteciler bu hareketten gazeplenip ve o azadlığı boğmak istedir. İran'da büyük mübarize başlanmıştır. Azerbaycan kentlisi bu mübarizenin bir şahengi olup kabağda gideni olacaktır. Yaşasın Azerbaycan kentlisinin azadlık yolunda apardığı mübarizesi. Səni özümə həmdəm sanıram, eşqinin odu ilə alovlanıram. Mən səni özümə həmdəm sanıram, eşqinin odu ilə alovlanıram. Gecədə gündüzdə səni anıram. Gecədə gündüzdə səni anıram, çıxmayır yadımdan qara gözlərin, şirin söhbətlərin, şirin sözlərin. Hörmətli dinləyicilər, Azərbaycan Demokrat Firqəsinin internet radiosunun ikinci verilişi ilə 2012-ci ilin aprelin 20-sində sizin huzurunuzdayıq. Bugünkü proqramımızda bu verilişləri sizə təqdim edəcəyik. Azərbaycan Demokrat Firqəsinin İcraiyyə Komitəsinin və Mərkəzi Komitəsinin üzvü Profesör Sabir Nəbioğlunun müsahibəsinin ikinci hissəsinin təqdimi. Bildiyiniz kimi, bu müsahibənin birinci hissəsi sizə keçən verilişimizdə təqdim olunmuşdur. İkinci, Azərbaycan Demokrat Firqəsi ilə tanışlıq. Verilişimizin sonunda Mavi İşıq proqramını sizə təqdim edəcəyik. Bu veriliş musiqi, deklamalar və mahnıdan ibarətdir. Atar bu yoldaşı vəfalı yoldaş, neçündür bilmirəm bu qorxu talaş. Atar bu yoldaşı vəfalı yoldaş. Şəhərdən əziz, با سلام‌های صمیمانه با دومین برنامه رادیوی اینترنتی فرقه دموکرات آذربایجان در تاریخ 20 آپریل سال 2012 میلادی در خدمت شما هستیم. امروز ما این برنامه ها را تقدیم حضورتان خواهیم کرد. در قسمت اول برنامه امروز ادامه مصاحبه با پروفسور صابر نبوغلو عضو هیئت اجرایی و کمیته مرکزی فرقه دموکرات آذربایجان را خدمتتان تقدیم خواهیم کرد. در قسمت دوم برنامه امروز برنامه آشنایی با فرقه دموکرات آذربایجان را تقدیم حضورتان می‌کنیم و در قسمت آخر برنامه‌ای تحت عنوان ماوی اشق نور آبی که برنامه است از موسیقی، دکلمه و شعر تقدیم حضورتان خواهیم کرد.
شنوندگان عزیز، در قسمت اول برنامه امروز رادیو اینترنتی فرقه دموکرات آذربایجان توجه شما را به ادامه مصاحبه با پروفسور صابر نبوغلو، عضو رهبری فرقه دموکرات آذربایجان جلب می کنم. ایندی جلدی بیر مسئله چکتیک. سیز بیلیسیدیز کی بیر زمان حزبنن دموکرات فرقه آرسیندا معین من دیردیم کی بلکه ده آنلاشیلمازلیک من دیردیم بونا. Çünkü indiki zeyninə baxanda onların heç birisi mən mənfi hesab eləmirəm. Çünki olur da hadisədir. Bu hadisələrin qoynunda adamlar ələnir, sirişkələnir, ələnir. Necə deyirlər, yağı yağışda çıxır, ayranı ayranlıq olur. Bu hadisə ilə hizb səviyyəsində də oldu, firqə səviyyəsində də oldu. Amma əsas başlıca bir cəhət bundan ibarət idi ki, demək o zaman firqənin fəaliyyəti üçün bir qədər məhdudiyyət yarandı. Bu məhdudiyyət ondan irəli gəlir ki, bizim hizbdən olan rəhbərlər bir sırası bu fikirdə idilər ki, bir ölkədə iki marksist partiya olmaz. Ona görə də onların fikri belə idi ki, elə bir dəfəlik Azərbaycan Demokrat Firqəsini birləşsinlər Hizb-i Tude İrandan, onun daxilində bunlar fəaliyyət göstərsinlər. Təbii ki, bu mənfi hal kimi mən şəxsən mən qiymətləndirmirdim, o sadədə iş aparmaq olardı. Amma burada bu firqənin böyük ənənəsi var idi. Bu firqənin rəhbəri altında milli hökumət yaranmışdı. Bu firqənin rəhbəri altında nə qədər böyük islahatlar həyata keçirilmişdi. Onu da inkar eləmək mümkün deyildi. Və çox yaxşı ki, onlar demək, yığışdılar bir yerə, belə bir rəyə gəldilər ki, Azərbaycan Demokrat Firqəsinin adı saxlanılmalıdır. Və elə o dövrdən də belə bir rəy yarandı. Hizb-i Tude İranın Azərbaycan təşkilatı, Azərbaycan Demokrat Firqəsi. Burada elə öz adı ilə müstəqil şəkildə bu demək fəaliyyət göstərməyə başladı. Sonra o zaman belə bir rəy də yarandı ki, madem deyirsiniz ki, siyasi təşkilat, məsələn, fəaliyyəti üçün o qədər geniş meydan yoxdur, belə bir rəy yarandı və burada çox ağıllı bir addım atıldı. Demək, İranlı Siyasi Mühacirlər Cəmiyyəti yarandı. Bu cəmiyyətdə demək elə rəhbərlik eləyən faktik olaraq elə yenə o müəyyən mübarizə məktəbi keçmiş adamlar idi. Firqənin daxilində demək müəyyən təcrübə qazanmış adamlar idi. Və onların qarşısında duran problemlər də elə təqribən firqənin qarşısında duran problemlər idi. İntihası belə dəyişdilər ki, demək
İranlı siyasi muhacirler cəmiyyəti yarandı. O da fəaliyyətə başladı. Demək, bir müddət doğrudan da böyük fəaliyyət göstərdi. Demək, o firqədən sonraki dövrün problemlərini həll eləməkdə demək, onlar həddən artıq böyük iş gördülər. Yeni kadrlar yetişdirdilər, təşkilatı qoymadılar, dağılsın. Yenə, məsələn, sizə mən bir fakt deyim, indi yadıma düşdü o. Bizim elə firqə zamanı, aman o İranlı siyasi muhacirlər cəmiyyətinin zamanı bizim bir sıra uşaqlarımız bu İvanovda olan internet məktəbi var idi. Bu elə bir nüfuzlu məktəbidir ki, o dünya miqyasında demək o mübarizə aparmış, məhv olmuş. Məsələn o mürtəci rejimlər tərəfindən güllələnmiş, edam olunmuş adamların uşaqları orada gəlib tərbiyə olurdular. Demək oxuyurdular, savadlanırdılar. Məsələn, orada bizim uşaqlarına da yer verdilər, yetdilər o doğunda, İvanov internatında. Və orada bizim yaxşı uşaqlarımız yetişdi. Bilirsən, bunu indi sonradan ayrıdır yozmağa heç bir ehtiyac yoxdur. Bu iş sənə yiyə durub, sənə savad verib, 10 illiyi qutarmışsan, getmişsən institutda. Sən burada nə mənfi şey axtara bilərsən? Ona görə də onu elə də qiymətləndirilməndən də mən şəxsən razı deyiləm, onların demək fəaliyyətində həddindən artıq müsbət cəhətlər olub və onu da qiymətləndirmək lazımdır. İndi qaldı son zaman, öbür saat, bu bir həqiqətdir ki, dünya miqyasında xalq uğrunda, həqiqi vətən uğrunda, həqiqi azadlıq uğrunda, torpağına bağlı adamların apardığı mübarizələrin əksəriyyətinin bir ilham mənbəyi də bu Oktyabr inqilabı nəticəsində yaranmış Sovet İttifaqı idi. Onların da demək, onlar da demək bunlara müsbət münasibət bəsləyirdilər. Oradakı doğrudan da xalq uğruna döyüşən təşkilatlar var idi. Onlar ona kömək edirdilər. Komünist partiyasının özündə ideyasında elə belə bir maddə var idi ki, o ölkələrdə ki doğrudan da həqiqi xalq uğrunda mübarizə aparan təşkilatlar varsa onlara kömək eləmək lazımdır. Amma çox təəssüf ki, bu Sovet hökumətində meydana gələn o dəyişiklik, Sovet hökumətinin bir nəfər ləğvi, suqutu, Komünist partiyasının bir dəfə öz fəaliyyətini dayandırması və s. istər-istəməz görünməz kanallarla bütün dünyaya bu təsir eləmi bilməzdi. Təsir də elədi. Elə ona görə belə oldu ki, bütün dünya miqyasında istər sosializmə, istər komünist hərəkatına, istər azadlıq hərəkatına, istər cəmiyyətin gələcək xoşbəxtliyi üçün qurulacaq cəmiyyətin özünə şübhə gözlüyünə baxmağa başladılar. Bu təbiidir və belə də oldu. Xüsusilə 1992-ci ildən sonra bu belə də qüvvətləndi və xüsusilə o yenidən qurma məsələsini Qarmaşov meydana atandan sonra bu biraz da qabarıq şəkildə göstərdi. Belə oldu ki, bir sıralarını, bir çox adamlarını gələcəyə namid elədilər, azadlıq hərəkatına namid elədilər və ona görə də bunlar demək bu hərəkatdan demək bir növ belə necə deyərlər, bəlkə də ayaq geri qoydular, ona görə indiki mühit yarandı. İndi mən elə bu firqənin simasında bir cəhədə toxunum. 47-ci ildə bizim bu milli hökumətin geri çəkilməsindən sonra bu tərəfə mühacirət edən adamların mən deyərəm ki, 99% çox saf adamlardır. Mübarizə məktəbi keçmiş adamlardır. Məsələn, oğlunu, uşağını, anasını, arvadını necə qoyub, kənddə qoyub, fədai tüfəngi götürüb gəlib qoşulmuşdu mübarizə cəbhəsinə. Bunlar çox saf adamlardır və ona görə də bunlar ki, bu yana keçdilər, firqənin ilə bir müddət yaxşı davam gətirməsində onların böyük rolu oldu. Sədaqətlə birləşdilər. Burada təbii ki, bunlar davam edə bilməzlər, onlar o nəsil nə qədər idi ki? Çox ki, 5 il, 10 il davam elədi. Sonrakı nəsildə, yəni onlardan bilavasitə onların övladlarına yenə də bu mübarizəyə, firqəyə, cavanlar təşkilatına xüsusilə mən bir haşiyə çıxım ki, bir müddət, bəlkə siz eşitmişsiniz, mərhum İbrahimi Aynüşürəvan bizdə Azərbaycanda cavanlar təşkilatına rəhbərlik edirdi. Çox da gözəl rəhbərlik idi və mən deyərdim ki, binasını o qoydu. O bu işdən ayrılandan sonra, mənim şansım elə gətirdi ki, bunu idarə eləmək mənə tapşırılmışdı. Mən də bir müddət səhv eləmirəmsə, bir 3 il o cavanlar təşkilatında sədr oldum. İnanın ki, o zaman cavanlarda bu təşkilata elə bir həvəs var idi ki, mən otağımda heç vaxt fürsət tapa bilmirdim təyin nahar eləyəm.
gelirdiler, gedirdiler. Hatta maraqlanırdılar ki, görək bizim gələcəyimiz nə olacaq? Biz burada yaxşı tədbirlər keçirdirdik. Mavi işıq tədbirlərini keçirdirdik ki, o zalda oturmağa yer tapılmırdı. Bak, belə-belə cavanlar təşkilatının ölxətdi ilə də biz firqə təşkilatına, azadlıq hərəkatına müəyyən istiqamət verirdik, axın verirdik. Bizim demək vətənlə əlaqədar aldığımız məlumatlara görə, xüsusilə elə sizin yaşadığınız Avropaya, Avropalı aldığımız məlumata görə Azərbaycan Demokrat Firqəsinə xüsusi bir rəğbət var. Siz yaxşı xatırlayırsınız, məsələn, o Baz qalasında keçirilən o tədbirlərin hamısında bu və ya başqa şəkildə yenə o zamanki milli hökumətə, firqəyə, pişəvəriyə münasibət özün doğruldur, yəni əyanı sürətdən çıxır meydana. Bu onu göstərir ki, bu xalq heç vaxt o öz idealına tamamilə dönməyib. Təbii ki, hökmü verən zaman olur, şərait olur, mühit olur. Ona görə də mən inanıram ki, o firqənin, milli hökumətin əhdi o ağaclar ki var ha. Onlar bir zaman o neysan yağışından, su içəndən sonra, mən neysan yağışı deyəndə də o dövrün mübarizə hərəkatını əhbar rüyasını nəzərə tuturam. Yenə də biz, elə bizim o xalqın içərisində vətənlə, xalqla, onun gələcək azadlığı ilə bağlı yeni bir hərəkat təbii ki meydana gələcək və Azərbaycan heç vaxt öz iradəsini, necə deyərlər, əldən verməyəcəkdir. Bu özü də göstərir ki, o hərəkat heç bir zaman aradan gedən deyil, tarixin hökmü ilə onlar yenə də bu meydana çıxacaq, addımlayacaq və o xalqın demək müqəddəratını həll eləmək üçün özündə güc və enerji hesab eləyəcəkdir. Biz əgər tarixi həqiqətlərə sadiq qalmaq istəsək, obyektiv olmaq istəsək və yanlış yol tutmaq istəməsək, bu bir həqiqətdir ki, o zamanlar, xüsusilə firqənin yaranmasında, milli hökumətin yaranmasında, o zaman İranda olan Sovet qoşunlarının içərisində bu Azərbaycanın çox görkəmli ziyalıları vardı. Məsələn, onun içərisində Həsənov vardı, Mirzə İbrahimov vardı, Şah Gəldiyev vardı, yazıçılarda məsələn Qılman Musayev vardı. Bunlar hamısı Azərbaycan mədəniyyətini, ədəbiyyatını inkişaf elətdirməkdə və onların təfəkkürünü açmaqda, siyasi aləmə onların ayıq münasibət bəsləmələrində mühüm rol oynadılar. Azərbaycan Demokrat Firqəsinin yaranmasında da şümaldan olan ziyalıların, bir sıraların rəyi, mən deyərdim ki, çox mühüm rol oynayıb. Və onlar bunun tərəfdarı olublar ki, madam ki, söhbət Azərbaycanın azadlığından gedir, Azərbaycanın gələcəyindən gedir, inkişafından gedir, onun gələcəkdə özünün ayaq üstə durmasından gedir. Bir azərbaycanlı kimi onlar da buna kömək eləməli idilər. Ona görə də bunu heç inkar eləmək olmaz ki, tarixən, xüsusilə 45-46-cı ildə demək bizim firqəyə rəhbəri gələn adamlarla o ziyalıların arasında çox, bəlkə də deyim, çox sıxı əlaqələr olub. Onlarla məsləhətləşiblər, neynəmək daha yaxşıdır. Bax, xüsusilə mən bəyq ədəbiyyatın adını çəkdim. Təbrizdə bir vətən yolunda rüznaməsi nəşr olunurdu. Bu, Qızıl Əsgər rüznaməsidir. Siz inanın ki, o təqribən 2-3 il fəaliyyət göstərdi. Bu demək, bir institut rol oynadı. İstər siyasi aləmdə, istər ədəb aləmdə, istər məişətdə, istər islahatların həyata keçirilməsində, istər Azərbaycanı dünya mədəniyyəti ilə tanış eləməkdə bir institut rol oynadı. Və bunun özü, elə başqa sözlə, sizin o sualınıza cavabdır ki, bunların bu xəttlə təsirini inkar eləmək mümkün deyil. Vətən yolunda qəzetində elə məqalələr çıxırdı ki, onlar əsasən bir məktəbin tədris proqramı idi. Xüsusilə onun Azərbaycan dilində çıxması və onun ikinci tərəfdən ən böyük əhəmiyyəti bir də orada oldu ki, o zaman Azərbaycanda yetişən ziyalıların böyük əksəriyyətinin öz sıralarını cəlb elədi. Onlara qələm verdi, onlar yazdılar, yaratdılar. Məsələn, mənim yaxşı yadımdadır, Biryanın əsər şeirləri orada çap oldu. Aşıq Hüseynin əsər şeirləri orada çap oldu. Azəroğlunun əsər şeirləri orada çap oldu. Ya məsələn, mərhum Firuzun İbrahiminin bir sıra məqalələri orada işıq üzü gördü. Və bunlar özü, indi mən bunu bir tərəfdən belə yozmaq olar ki, onlar cəhəmələr təsir edib buna istiqaməti, bir tərəfdən amma əsl həqiqət burasındadır ki, onlar mövcud şeylərin inkişafına kömək ediblər. Da bu gesin orada bir şey yarasın ki, bunu belə olmuyor. O şey ki, mövcuddur və onların
geleceğini bunlar görüblər, ona kömək ediblər ki, bunlar düz yolla inkişaf edəsin və həqiqətən də bu belə oldu. Elə Milli Hökumətin özünün yaranmasında da siz bilirsiniz də bu həqiqətdir ki, ümumiyyətlə Milli Hökumət o zamana qədər şərqdə yaranmış bütün hökumətlərin ən mütərəqqisi olub, ən xəlqisi olub və ən çox xalq üçün fəaliyyət göstərən bir hökumət olubdur. Və bunların da bax, bu istiqamətdə formalaşmasında demək bizim bu şumallı ziyalıların, qardaşlarımızın heç də necə deyirlər o məsləhətlərini, tövsiyələrini, qayğılarını unutmaq, inkar eləmək, bu tarixi həqiqəti inkar eləmək demək olardı. Amma belə bir şey var. Əgər doğrudan da bir başqası gəlib ölkə daxilində bir şey yaratmaq mümkünsə, niyə bəs Milli Hökumətdən zamanı heç bir şey yarada bilmirlər? Milli Hökumətin yaranmasına orada milli zəmin var idi. Demokrat firqəsinin yaranmasına milli zəmin var idi. Orada toxum var idi. İntihası ola bilər ki, bəzi qüvvələr ona oksijen verdilər, onu düzəltdilər, bu əmələ gəldi. Bax, bu cəhətdən mən bu sualınıza sizə belə cavab verə bilərdim ki, onu inkar eləmək də olmaz və bir dəfəlik hər şey onlar yaratdı deyə də təqdim eləmək bu tarixi həqiqət deyil, bu tarixi təhrif eləmək demək olardı. Zəmilərdən görmüşəm xalqın böyük əməyini bu yerdə göz işləməz zəmilərdən görmüşəm xalqın böyük əməyini bu yerdə heyran heyran dolanmışam görmüşəm gözəllərin göçəyini bu yerdə heyran heyran dolanmışam görmüşəm gözəllərin göçəyini bu yerdə dostum gəlsən bu torpağa əyərsən hər bağçadan bir gül çiçəyi qırarsan dostum gəlsən bu torpağa əyərsən hər bağçadan bir gül çiçəyi dərərsən heyran heyran dolanarsan görərsən gözəllərin göçəyini bu yerdə heyran heyran dolanarsan görərsən gözəllərin göçəyini bu yerdə azad ölkəm şən Bu da tarixi həqiqətdir ki, biz 1946-cı ildə aprel ayının 15-də düz indiki kimi yadımdadır. Milli hökumətin tövsiyəsi ilə, məsləhəti ilə təqribən bir 250 nəfərə yaxın cavan hərbi təhsil almaq üçün burada Bakı Hərbi Piyadalar Məktəbinə gəldilər. Bu da tarixi zərurət idi. Bilirsiniz, Azərbaycanda fədai qüvvəsi çox güclü olub. Elə inqilabın ağırlığında onlar çiyinlərində aparıb.
ama ülkenin müstakil bir devletin ordu kuvvesi, silahlı kuvvesi hemşe fedaiden ibaret olabilmezdi. Bunun özün resmi koşun olmalıydı. Zabitler olmalıydı. Tahsil görmüş zabitler olmalı. Ona göre de takriben böyle bir 250 nefere kadar uşak gönderdiler o zaman April ayının 15'inde. Geldi biz burada Bakı Hərbi Piyadalar Məktəbində təhsil almağa. Mən buna ona göre toxundum, sizin o sualınıza cevap verməyə gəlim. Təbii ki, dekabrda, o 46-cı ilin dekabrında uşaq qoşunlarının törətdikləri o faciələrin biz şahidi olmadıq. Biz o zaman ancaq işidirdik bunu, uzaqdan işidirdik. Amma bizim çünkü o sənədlərdə o kadar geniş əksin tapıb ki, sonra gələnlər o kadar geniş danışıblar ki, elə biz özümüz de orada olmuş kimi hesab edirik. Ona göre de mən bunu siz ki deyirsiniz ki, necə qiymətləndirirsiniz, onu o günlərə necə bağırsınız. Mən inanmıram ki, dünyanın heç yerində bu kadar zalimana bir tədbir həyata keçirilmiş olsun şah qoşunları tərəfindən. Ama xüsusilə, bilirsiniz, onlar belə bir şeyden bərk qorxurdular. Onlar qorxurdular ki, Azərbaycanda da yaranan milli hükümet, əgər geniş inkişaf edilərsə, qüdrət kəsb edilərsə, bu tək İrana yox, ümumiyyətlə yaxın şərqə əməlli başlı bir məktəb olacaq. Bu nə Şahın ürəyindən idi, nə Amerikanın ürəyindən idi, nə İngilislərin ürəyindən idi və nə də ki, başqa imperialist dövlətlərin ürəyindən deyildi. Ona görə də indi siz bilirsiniz ki, belə bir həqiqət var ki, Azərbaycana hücum edən o zaman təyyarələrin xələbanları içərisində Amerikalı xələbanlar da varmış. İranlılarla yanaşı, onlar da gəlib bombardıman edilmiş. Ya məsələn, Azərbaycanda törədilən qırğınların içərisində şaha xidmət edən o xarici qüvvələrin, o casus təşkilatların nümayəndələri də olub. Bak, bu da demək bir həqiqətdir. Ona görə də mən bunu bu cür qiymətləndirmək istəyərdim ki, Azərbaycana qarşı o mürtəci qüvvələrin, birləşən qüvvələrin törətdikləri cinayətlər elə demək olar ki, tarixin ən nadir hallarda şahid olduğu cinayətlər sırasında olubdur. Və siz onun o sualı da düzgün qoyursunuz. Hökm deyək ki, sən orada bilavasitə iştirak eləyəsən, sənin yaşadığın məsələn ki, xiyavan qapısında görəsən ki, bir fədaini vurdular, güllələrdilər, o da düşdü yerə. Bizdən başqa onun şahidi olanlar olub axı, mətbuat olub, onu yazıblar. Elə adamlar olub ki, məsələn, bağlayıblar, başına qaynar su döküblər. Ya ikisi bir yerə bağlayıb, gülləliyiblər. Ya küçədə elə ortasında gedə-gedə gülləliyiblər. Məsələn, bir Nikinam adında bizim gözəl şairimiz olub, küçədən çıxanda qapısının ağzında vurublar. Kaşif elə xiyabanda gedə-gedə vurub gülləyini öldürüb. Bunlar hamısı böyük cinayətlərdir. Özdə bu şah qoşunların və İkinci bir şey, sonradan məsələlərin üstü açılır bu cəhətdən ki, şah qoşunları Azərbaycana Təbrizə daxil olmazdan qabaq, sən demə bəs, böyük bir qara gürüşçülər dəstəsi yaradıblar. Ki, bir şey olanda onların qüvvəsindən istifadə eləsinlər və bu da elə belə də olub. Qoşun gəlməzdən qabaq o qara gürüşçülər, o qara qüvvələr ki varmış, xalqa divan tutub. Çünki o qara qüvvələr birləşə, onun qonşuluğunda yerləşən kim idi? Hansı təşkilata rəhbəri edirdi? Hansı fədai idi? Hansı ordu idi? Hansı milli hükumətin qoşununun əfsərlərindən idi? Ona görə onların əlində böyük cinayətlər törətdilər. Qoşun gələndən sonra isə bu cinayətlərin sahəsi, miqyası bir qədər genişləndi. Və mənə belə gəlir ki, ümumiyyətlə bu fikirlə mən tamam şərikəm ki, şah qoşunları, pəhləvi rejimi elə bir vəziyyət yaratmaq istəyirdi ki, ümumiyyətlə Azərbaycanda bir daha azadlıq hərəkatının düzərməsi üçün zəmin olmasın. Bunlar hamısı böyük həqiqətdir. Bizim ən görkəmli adamlarımızı Azərbaycandan uzaqlaşdırdılar, sürgünə getdilər. Məsələn, mənim indi tanıdığım yazıçılardan Gəncəli Sabahini göndərdilər Bədrabada. Nə qədər orada zülüm çəkdi. Həmən Gəncəli Sabahı ki, burada yazıq gelmişdi, 5 il Qazaxıstanın zadında qalmışdı, sürgündə qalmışdı. Gəldi bir il milli hökumət zamanında fəaliyyət göstərdi, gözəl əsərlər yaratdı. Bir ildən sonra da hadisə belə olanda onu məsələn ölümdən xilas eləmişdilər onu. Deyir, mən o qədər məni döyüb atmışlar orada cəmaatın arasında ki, əgər mən orada bir nəfər tanıyan olmasa elə mən ölüb qalmışdım ayaq altında. Bax, belə zülümlər olur. Ya məsələn elə onun qardaşı Səməd Sabahi. Səməd Sabahi bizim vaxtımızda böyük rejissor olub.
Onun vaxtında aşınmalanan məşrubat, tutaq ki, namus, hətta Shakespeare'in əsərləri tamaşaya hazırlanırdı. Bu, o hadisələrdən sonra Tehrana gedib özü bir Pars təşkilatı zadı yaradıb ki, istəyib ki, Azərbaycanda olan mədəniyyət nümunələrini orada dirçəlsin, oynatsın. Demək, orada ona müəyyən dövrdə şərait olur, bir müddətdən sonra isə onu baxıb görürlər ki, yox, bu Azərbaycan dilində çox böyük işlər görmək istəyir. Təsəvvür edin, mən onun qardaşının xatirəsini oxudum, Gəncəli Sabahinin xatirəsi, mənə tanışdım. Deyir, getmişdi Səmədin yanına, orada dedilər ki, sabah yox, bir gün Səməd sağalıb, mərzxaniyə getmişdik. Gəlib, çıxardarsız, apararsız. Elə bunu dedilər, biz bir gün, bir, iki gündən sonra gedəndə, deyir, əşində Səməd elə bir hala düşüb ki, kravata yatağına yerləşmir. Şiş vurub onu, nəsə mikrob yeridiblər canına, elə o xəstəliyindən də onu məhv elədilər, getdi. Ha, bax, belə hadisələr olubdur, bunların tarixi həqiqətlərdir və bunların çoxu da əksini tapıb. Hani danışıq, biz hamısını indi burada yadımda düşünmür, mən məsələn hamısını danışam. Amma bunlar bir tarixi həqiqətdir və həmişə də bunların demək yaşaması üçün bu xalqa mənsub olan namuslu qələm sahibləri bunu həmişə yaşadacaqlar. Bilirsiniz, Pirşəvəri Milli Hökumətin rəhbərliyindən və Milli Hökumətin geri çəkilməsindən razılaşmayıb. Hətta o Mərkəzi Komitənin özündə də bu barədə böyük müxalifətlər olub. Pirşəvəri müvəqqəti olaraq işdən uzaqlaşdırıblar, bir yanı qoyublar onun yerinə Mərkəzi Komitənin sədri. Və bununla da məsələ qutarmayıb, Pirşəvəri yenə tələb eləyib ki, qardaş, biz geri çəkilmək istəmirik, biz təslim olmaq istəmirik, bizə silah verin, mübarizə üçün şərait yaradın, biz qoyun gedək, biz bu xalqla bir yerdə gedək məhv olaq da. Bunu eləməyiblər. Və hətta bir dəfə buna təklif eləyiblər ki, görüb ki, bu heç görə ayaq geri qoymaq istəmir. Ona görə də buna təklif eləyiblər ki, bəs sən gəl filan vaxt səni biz aparacağıq, Təbrizdən çıxaracağıq. İndi hara aparacaqlar bilmirəm, yəqin ki, bu tərəfi nəzərdə tuturlar da. Gəliblər o zaman bu yenə müqavimət göstərib. Ki, mən getmək istəmirəm, mən xalqla qalmaq istəyirəm. Bunu demək, elə hədə qorxu ilə deyiblər ki, getməsən, elə səni burada da məhv eləyərik. O yazıq ona görə məcbur eləyiblər orada. Ondan sonra o Təbrizdən çıxma, Mərkəzi Komitənin səlahiyyətlərini tərk eləməyə məcbur olub. Yoxsa Pirşəvəri ilə əvvəldən bunun tərəfdarı olub ki, cəmaatın içində qalsın, müqavimət göstərsinlər, ölərlər, ölərlər, müvəffəq olarlar, olarlar. Bak, Pirşəvəri gəldi. Rəhməti burada gələndən sonra indi, bilirsin, 47-ci ildə onun yazığında elə, onun ölümü də çox fəlakətlidir. İndinin özündə belə, onun haqqında yenə belə bir maceralı fikirlər var. Belə fikirlər var ki, onu elə, güya ki, qəzaya saldılar, öldü, avariya saldılar, öldü. Və bəziləri deyilər ki, yox, elə bir təsadüf öldü. Amma bir sıra sonra yazılan həqiqətlər görsədir ki, elə Pirşəvərinin o müqaviməti sonra da onun başına bəla gətirib. Çünki burada böyük Azərbaycan Respublikasında rəhbərlərdən biri olaraq ona məsləhət görüb ki, belə eləyin, belə eləyin. Bu, orada deyib ki, qardaş, imkan verin, qoyun biz öz fikirləşdiyimizi yerinə getirək də. Qoy biz öz bildiyimiz kimi hərəkət edək. Onun başına bəla gətirən onun bu fikir oldu. İndi belə bir izah da var ki, yəni onun avariyaya düşməsinin bir səbəbi də burada müəyyən dairələrdə onun müqavimət göstərməsi olubdur. Pirşəvəri çox dəyərli adamıdır. Bilirsiniz, bizim gözəl bir alimimiz var, o deyir, 20-ci əsrdə yetişən üç görkəmli simanın adını çəkir. Bunların içərisində biri Nəriman Nərmanovun adını çəkir, o doğrudan da çox görkəmli adam olub. Bir, Pirşəvərinin adını çəkir, bu da doğrudan da o dövrün demək yetişdirdiyi böyük, mən deyərdim, dahilərdəndir. Bir də Mirzə İbrahimovun adını çəkir. Mirzə İbrahimov da böyük adam olub axı. Həm yazısı olub, həm siyasi mədər, onun o gələcək günü böyük bir tarixi hadisədir. O demək onu, əgər onu təhlil eləyəsən, ağıllı başlı görəsən ki, bütün xalqın taliyini, mücadın Rıza Şah diktaturasının xalqa bəslədiyi münasibət hamısı orada özün əksini tapıbdır. Bu da belə. Ona görə də demək istəyirəm ki, Pirşəvəri belə təsadüfi adamlardan deyildi, çox çəkili adamıdır, çox çəkili siyasi xadim idi. Hətta o burada o rəhbərliyə çatmamışdan qabaq da burada bir sıra qəzetlərin tərkibində ona rəhbərlik elədiyi qəzetlər olub ki, onların da indi tarixən həmişə onları çox yüksək qiymətləndirirlər və görürlər ki, demək, Pirşəvəri də oradan da çox ləyaqətli. Əslən, öz
imkanları daxilində və özünün qabiliyyəti sayəsində çox yüksək səviyyəyə geçən bir siyasi xadim olurdu. Pişəvərin demək bir zindan xatirələri adında bir əsəri var. Orada demək həman biz bayaq toxunduğumuz o qəsr-i qacar hadisələrindən yazır. Orada olan adamları elə gözəl izah edir ki, baxıb görürsən ki, bu doğrudan da çox yetkin bir siyasi xadim olub. Çünki hər adam haqqında xarakteristika vermək asan deyil axı. Amma bu onların hamısını elə əhvalatları, hadisələri elə gözəl xarakteristika verib ona izah edib ki, istəyirsən ki, bu adam bunların hamısına yaxından bələd olub. Dərələrdən duman gedər, şən gedər, qovraqların zirvəsinə tən gedər. Dərələrdən duman gedər, şən gedər, qovraqların zirvəsinə tən gedər. İnan azar bizar səndən gen gedər, tutsan bahar küləyini bu yerdən. İnan azar bizar səndən gen gedər, tutsan bahar küləyini bu yerdən. Dostum gəlsən bu torpağa əyərsən, hər baxçadan bir gül çiçək dərərsən. Dostum gəlsən bu torpağa əyərsən, hər baxçadan bir gül çiçək dərərsən. Heyran heyran dolanarsan görərsən, gözəllərin göçəyini bu yerdə. Heyran heyran dolanarsan görərsən, gözəllərin göçəyini bu yerdə. Azad ölkə çayan ölkə, hər yeri gülşən ölkəm. Azad ölkəm, şən ölkəm, hər yeri gülşən ölkəm. Azad ölkəm, şən ölkəm, hər yeri gülşən ölkəm. Azad ölkəm, şən ölkəm, hər yeri gülşən ölkəm. Xoş şəhərdən əziz, در قسمت دوم برنامه امروز توجه شما را به قسمت اول برنامه آشنایی با فرقه دموکرات آذربایجان جلب می کنم. آشنایی با فرقه دموکرات آذربایجان. خب شنوندگان عزیز، سلسله برنامه‌های تحت عنوان آشنایی با فرقه دموکرات آذربایجان برای شما و مخصوصاً نسل جوان امروز ملت آذربایجان و دیگر ملت‌های ایران تهیه کرده ایم که من بعد در برنامه رادیو اینترنتی فرقه دموکرات آذربایجان تقدیم حضورتان خواهیم کرد. فرقه دموکرات آذربایجان در شرایط خاص سیاسی بین‌المللی در سال 1324 در 12 شهریور با انتشار مراجعتنامه تاریخی بیانیه 12 شهریور موجودیت خود را اعلام کرد. فرزند مبارز، انقلابی، دانشمند، فداکار ملت آذربایجان، پیشوری کبیر و همراه 47 نفر از رفقا، یاران و دوستان خود با درک عمیق شرایط آن روز کشور کثیرالملل ایران به این اقدام مهم دست زد و همانطور که می‌دانیم با شرایط انقلابی که در آن زمان در قسمت آذربایجان حاکم بود توانست طبقات مختلف ملت آذربایجان را به دور این بیانیه گرد آورد و از پی آن جنبشی که در آذربایجان در حال شکل گیری بود تبدیل به انقلاب کبیر آذربایجان شد و پس از پیروزی منجر به تشکیل اولین حکومت مردمی، ملی، مستقل، دموکراتیک، مدرن و پیشرفته در کل تاریخ کشور کثیرالملل ایران یعنی آذربایجان ملی حکومتی در 21 آذر سال 1324 شد.
آذربایجان ملی حکومتی یک سال در آذربایجان حکومت کرد و پس از یک سال با هجوم ارتش آمریکایی انگلیسی شاه خائن و وطن فروش محمد رضا پهلوی این حکومت مجبور به عقب نشینی شد. تشکیل فرقه دموکرات آذربایجان، اعلام موضع آن به شکل مراجعتنامه تاریخی بیانیه 12 شهریور، تشکیل اولین کنگره فرقه دموکرات آذربایجان در دهم مهر ماه سال 1324 و تصویب برنامه آن، ماهیت مردمی، خلقی، ملی، دموکراتیک فرقه دموکرات آذربایجان را برای همه مردم آذربایجان و کل کشور ایران روشن و آشکار ساخت و ملت آذربایجان برای اولین بار احساس کرد که دارای شخصیتی ملی است و این خواست طبیعی خود را که خود خانه خود را اداره کند میتواند انجام دهد. از پی تشکیل حکومت ملی آذربایجان بود که زبان ملت آذربایجان به خود او بازگشت، فرهنگ ملی ملت آذربایجان در محیطی آزاد رشد یافت و این خواست کاملا انسانی و قانونی به مرحله اجرا درآمد. آذربایجانی احساس می کرد که حقوق از دست رفته او باز پس گرفتنی است و فرقه دموکرات آذربایجان به عنوان یگانه رهبر حقیقی و واقعی ملت آذربایجان توانست در رأس نهضت آزادی خواهی و خودمختاری طلبی مردم آذربایجان قرار گیرد و این نهضت را سازماندهی کند. Seve seve geldim o ellere, tele tele düzdüm ben gülleri, baha baha tararam selime baha baha yollara ahtararam selime şirin sözüm gelmedi İki gözüm gelmedi şirin sözüm gelmedi iki gözüm gelmedi
Ezel günden rehi eşke düşüp mən bir bela gördüm. Özümden bir uşağı belaya müptela gördüm, müptela gördüm, müptela gördüm. Dolandım alemi bir yâri hemdem görmedim billah. Cefasın çektim yarı özüme müddea gördüm. Müddea gördüm, müddea gördüm. Sensiz köllüm evi yar odlana, tez gel kalbim dözümü yar hicrana. شنوندگان عزیز، در قسمت آخر برنامه امروز توجه شما را به برنامه ماوی عشق نور آبی که متشکل از موسیقی، شعر، دکلمه و ترانه می باشد جلب می کنیم. در برنامه امروز دو قطع شعر از شعار خلق آذربایجان بالاش آذرغلو با دکلمه خانم آفت امیروف و قطعه موسیقی از استاد نادر صابر به نام خروش درون تقدیم حضورتان خواهیم کرد. در همین جا از همه شما خداحافظی میکنم و با آرزوی روزها و ساعاتی خوش برای همه شما، شاد و خوش و خرم باشید. انقلاب شاعریه. Balaş Azəroğlu. Mən nə şah, mən nə sultan, nə yaraşıq, nə ziynət,
Ne efsane, ne melek, ne saray, ne seltenet, ne qadim əsirleri yada salıb ağlayan, ne ömrünü qəzələ, mərsiyyəyə bağlayan, ne dövrün hakiminə şeir yazıb pul alan, ne cəllatlar önündə həyat üçün alçalan, ne peymane, ne saqi, ne şərab şairiyəm, azadlığın carçısı, inqilab şairiyəm. Mən əyilib hakimin əllərindən öpmədim. Şeirimi çiçək kimi ayaqlara səpmədim. Nə aciz bir bəndəyəm, nə satılmış bir qulam. Nə saray məddahıyam, dərgahlardan qovulam. Mən ellərin oğluyam, ellər böyütmüş məni. Şeirim eldən alıbdır bu ilhamı, qüvvəni. Mən nə şam, nə pərvanə, nə rubab şairiyəm. Azadlığın carçısı, inqilab şairiyəm. Mənim könül dəftərim bənzəyir gülüstana, onda yer verilməmiş qarlı qışa, tufana. Bir bahar ətri vardır hər şerimdə, sözümdə, baharın həsrəti ilə yaşayıram özümdə. Mən əl açıb göylərdən diləmədim azadlıq, mənim arxalandığım onlardan daha artıq. Ölkələr həsrət çəkən afitab şairiyəm, azadlığın carçısı inqilab şairiyəm. Ana dili. Bir gün əsir düşmüş bir qəhrəmanı sorğuya suala çəkəndə cəllad, sizin əlinizdə ölmərəm dedi, məni zaman zaman yaşadar həyat. Dedilər gözünü ovarıq sənin, görə bilməzsən, dedi yaşaram. Dedilər qolunu qırarıq sənin, silahın kəsərin düşər əlindən, dedi yaşaram. Dedilər, qıçına kündə vurarıq, gəzə bilməzsən. Başında elə bir tonqal qalarıq, dözə bilməzsən. Dedi, yaşaram. Dedilər, nəyim var apararıq biz, bir də keçmişinə dönə bilməzsən. Dedi, yaşaram. Dedilər, dilini qopararıq biz, danışa bilməzsən, dinə bilməzsən. Sustu qəhrəman. Nə yaşaram dedi, nə ölləm dedi. Söylədi, nə bilsən elə, ey cəllad, divan sənindir, dövran sənindir. Thank you.
Firqə Radiosu. Aynı Azərbaycan İşi Zəndun. Fon Radio Flora.